Bugün Azərbaycan Demokratik Cümhuriyyətinin qurucusu Məhəmməd Əmin Rəsulzadənin doğum günüdür. Məhəmməd Əmin Rəsulzadə 1884-cü ilin 31 yanvarında Novxanı kəndində anadan olmuşdur. O, 1918-ci il mayın 28-də İslam şərqində ilk dəfə olaraq Demokratik Respublika qurmuşdur. Rəsulzadənin anadan olmasının 133-cü il dönümü Novxandakı heykəl önündə anıldı. Səhər saatlarında Milli Şura və Müsavat Partiyası abidənin önünə gələrək böyük öndərin xatirəsini yad etdilər. Bugün Azərbaycanda əcaib bir rejim var. Heç bir şəkildə Azərbaycanımıza layiq olmayan bir rejim var. Bu rejim Rəsulzadəni xalqın ürəyindən silib, heç bir Azərbaycan tarixində şərəfli bir yer tutmayacaq bir insanı abidələrlə ucaltmağa, yaddaşlarda saxlamağa çalışır. Ancaq bu mümkün deyil və mümkün olmayacaq. Təsadüfi deyil ki, nəhayət Azərbaycan gəncliyi sözünü dedi və o Azərbaycan tarixində dəxli olmayan heykəllərin üstündə ürək sözlərini yazdı. Bayram, Qiyas və başqa qəhrəman gənclər öz ürək sözlərini, həqiqətləri yazmağa başladılar. Və bununla da Azərbaycan xalqının qəlbindəki, şuurundakı əsas dəyərlərin, əsas abidələrin ünvanını göstərmiş oldular. Və zaman gələcək Azərbaycanda Rəsulzadə və onun silahdaşlarının abidələri təkcə ürəklərdə, qəlblərdə, şuurlarda deyil, Azərbaycanın əsas meydanlarında da öz yerini tapacaq. Eyni zamanda Əbülfəz Elçi bəyin də dəyəri veriləcək. Çünki Rəsulzadənin özünün məşhur bir sözü var idi ki, sən bu xalqın yolunda fədakarlıq göstər, xalq sənin qədrini, qiymətini biləcək və xalq doğrudan da öz fədakar insanların qədrini, qiymətini bilir və biləcək. Bunu tarix də sübut edəcək. Bu rejim isə nə qədər çabalayır çabalasın, nə üsulları əl atır atsın, əvvəl-axır tarixin arxivində özünün qara yerini tutmağa məcbur olacaq. Mən bir daha bu qarlı şaxtalı havada Rəsulzadə Elçibəy yolunu davam etdirən, Rəsulzadənin dəyərini bilib bu müqəddəs məkana toplaşan sizləri salamlayıram, sizlərə eşq olsun deyirəm, yolumuza davam edəcəyik. Bu yol çünki qələbə yoludur, uğurlar yoludur. Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun. Azərbaycan adlı bir dövləti bizlərə bağışlayan Rəsulzadənin qurduğu dövlətdə 100 ildən sonra yenidən həmin çalxalanmalar Rəsulzadənin dövlətinin avtoritar ölkələr sırasında adının hallanmasında xüsusi xidmətləri olan hakimiyyət at oynadır. Biz, müsavatçılar, 100 il bundan əvvəl də həmin çaya gələn demokratiya çayının daşlarını, kəsəklərini təmizlədik və Azərbaycana demokratiya gəldi. Keçən əsrin sonunda Rəsulzadəni xitab etdiyi gənclik həmin tökülmüş bolşevik daşlarının və bolşevik kəsəklərini təmizlədi, Azərbaycana müstəqillik gəldi. Azərbaycanda mövcud olan bugünkü rejimin hakimiyyətdən kənarlaşmasına nail olaraq Azərbaycanda Demokratik Cümhuriyyəti yenidən 1991-ci ildə olduğu kimi yenidən üçüncü dəfə bərpa etmək niyyətindəyik və bu niyyətimiz bütün Azərbaycan xalqının köməyi ilə hökmən yerinə yetəcək. Əziz dostlar, Məhəmməd Əmin Rəsulzadə fədakarlığın zirvəsidir bizim tariximizdə. Baxın, bizim müasirlərimizin arasında nə qədər fədakar insanlar var. Uzun müddətə bu vətənin, bu millətin azadlığı üçün həbsə düşən, bunu gözə alan fədakar insanlar var bizim sıralarımızda. Belə qəhrəmanların, qəhrəman valideynləri var bizim sıralarımızda. İşdən çıxarılmağı, həbsə düşməyi, məhrumiyyət yaşamağı, ailəsinin repressiyaya məruz qalmasını gözə alıb, amma Azərbaycan davasından vaz keçməyən insanlar var bizim aramızda, amma bunların hamısı Rəsulzadənin verdiyi qurbanların yanında bir heçdir. Düşünün bircə, Məhəmməd Əmin Rəsulzadə bu Azərbaycan davasında onu böyütmüş, ona faktiki ana olmuş analığını, bacısını, oğlunu, iki qızını, nəvəsini itirdi. Bu mübarizədə bütün ailəsi, hamısı darbədar oldu, hamısı məhv oldu.
qızı ilə nəvəsi Qazaxıstanda sürgündə donub öldülər. Amma o Azərbaycan davasından vaz keçmədi.